200-300 manatlıq bu saatı Çinin özündən sadəcə 90 manata aldım. Temu falan deyil, elə birbaşa Çindən, Çinlilər kimi ucuz qiymətə brend məhsulları ala bilərsiniz. Çinin Amazonu olan Taobao'dur. Az qalsın Apple kimi brendlərdən tutmuş, demək olar hər brendi rəsmi olaraq bu marketplace-də tapa bilərsiniz. Və kompüterdən tutmuş avtomobilə ehtiyac hissəsinə qədər hər şey var. Üstəlik çox münasibdir. Yaxşı, bəs mən bu saatı necə sifariş etmişəm? Taobao tətbiqini telefonuma yüklədim və Apple ID ilə qeydiyyatdan keçdim. Bundan sonra sifariş üçün hesabım hazırdır. Lakin Çincə işlətməlisiniz və tətbiqi ingilis dilinə keçirəndə bəzi məhsullar görünmür. Ən asan həll yolu bundan sonra notebookdan davam etməkdir. Taobao saytına girdim və brauzerdən türk dilinə tərcümə elədim. Sol hissədən profilimə girirəm. Bu QR-ı da smartfondakı tətbiqdə bu düyməyə basaraq skan eləyirəm və hesaba giriş eləyir. Və hazırdır. ChatGPT-yə deyin sizə nə lazımdırsa Çincəsini desin və axtarın. Məhsulu seçdiniz, səbətə əlavə etdiniz. Adresə isə Azərbaycanda istədiyiniz bir kargo şirkətinin Çindəki anbarının ünvanını daxil edirsiniz. Və bu qədər. Bəyan eləyəcəksiniz və Çinin özündən sifariş elədiyiniz məhsul 2-3 həftəyə əlinizdə olacaq.